İndi dostlar, diqqətlə namı qulaq asın. Mən sizə təqdim edəcəyəm əsl ictimadəy. Harada özün necə göstərir. Deməli, bu gördüyünüz səhifə Baku TV adlanan bir TV-nin nə səhifəsidir belə, nə səhifəsidir gedir bu, bilmirəm. YouTube-dadır, yoxsa haradadır. Və bu səhifənin altında dostlar, yazılanlara baxın, xahiş edirəm. Azərbaycanda polis qanunu qorumaq üçün deyil, əksinə qorxu altında saxlayıb, qanisənli gedib xalqı üsyandan uzaq tutmaqdır. Sonra başlayır aşağıda yazılanlara baxın. Ay millət, polis olmasa öz başlarına başarıb gedər, biri belə yazır. O birisi yazır ki, düz deyir, qrajdansk formada bayaq saxlamışdılar, az qalmışdı aparsınlar, adam ehtiyat edir. Belə-belə yer, baxın dostlar. Fişi verin, xahiş edirəm. Bizim efrimizdə bəzən polis haqqını verilmiş edəndə birdən-birə 800, 1500-ə qədər, 1600-ə qədər polislər rəy yazırdılar bu kül başına. Vilayət Eyvazov, o da troll saxlamağa deyəsən başlayıbdı, belə işlər edirdilər. Deməli dostlar, burada baxın, neçədən rəy var. 483 rəy, baxın. 483 rəyin, əkişlər, 99% lənət oxur Azərbaycan polisinə. Baxın, məsələn, nə yazıbdır? Polislər bu millətə, bu hakimiyyətin əlindən qan oddurur. Baxın, polislər bu şəhərlərə oxusun, heç olmasa xalqın gözündə kim olduqlarını görsün. Millət iyrənir polislər. Baxın, ey dostlar, böyüdüm, bəlkə də lap yaxşı görəsiniz. Fikir verin, xahiş edirəm, oxun. Mənim deyib, bu ölkədə heç bir polisə yazığım gəlməz, haqsızlıq edil vətəndaşlara polislər tərəfindən. Günə polislədir, cəmatın evində nə işiniz var idi? Allah polislərə lənət etsin. Bir baxın dostlar, bəs polislər işkəndə verərkən dubinka altında ölən vətəndaşlara da rəhmə düşürmü? Sumqatda öldürdülər, polislər gətirib qapıya atdılar. Heç kim səbir diləmədi. Polis nə günə salmışsınız özü-özü, hörmətdə qalmayıb sizə. Çoxu heç hörmətə güllər. Vəsələ, bütün 483 burada yazılan şəhərin 400-ü polisin əleyhinədir. Dostlar, bu çox qorxulu bir vəziyyətdir. Bu ictimai göstəricidir. Baxın, görün, millət necə nifrət edir polisə. Deməli, düşmən öz niyyətdən çatıb. Baxın, lütfən fikir verin siz. Polislər rəhmət düşmür. Bax, vay, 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 vay. Oxay, bax, insanda gözə sevinir polisin ölümünə. Polislər Azərbaycan arasını boğaza yığıb, ölən polislərə nə yaxşı söz deyirəm, nə pis, amma iş başında olan polislər bunların gününə düşsünlər. Azərbaycan polisləri şərəfsizdirlər. Bəli, bəli, doğrudunu belədir. Baş şərəfsizdə, Vilayət Eyvazovun özüdür, bandik, söşağı, alçağın biri. Bu adam dostlar, cinayətkədir, biləsiniz, o qorxur cinayətkədir və həbs olunacaq, gecə həbs olunacaq. Vilayət Eyvazov, sən də, sən o bandçıma qoyduğu gədə var, ha? O Ordubadın Behri kəndində olan namusu gədə, Əbülfədəliyə. Hamını soğuracaq qoduqluğa, darıxımı görəcəksiniz. Bunların sataşmadıqları ailə, dayfa qalmıyor be. Baxın dostlar. Allah qapı açdı, Rövşən, Allah rəhmət eləsin, amin, baxın, baxın. 483 şəhərin, hər şəhərdə nə bir, mənə əlavə bir 15 şəhər var olan arasına, 1809 zəmbədə şəhər var. Hamısı lənət oxuyur polisə. Özün sonra baxarsın bunlara. Daş 3 Azərbaycan polisini öldürüb. Düzdür, mən ölümün əleyhinəyəm. Amma siz Azərbaycan polisləri insanlarla rəftar eləməyi bacarmırsınız. Diyalog qurmağı bacarmırsınız. Gör ailəsinin yanında onu necə təhqir eləmişsiniz ki, o insan sizin canınıza qıyır. Baxın, mitinglərdə, aksiyalarda da belə sinəsiniz. İnsanların söz azadlıqlarını əlindən alırsınız. İnsanlara imkan vermirsiniz ki, öz azadlıqlarına qovuşsun, öz azad sözlərini desin. Sırası söhüşə, sıra təhqirə keçirsiniz və hansısa iddihamlarla həbs edirsiniz. Təhqir hadisələrində də eləyəsiniz, Azərbaycan polisləri. Bizim təhqir hadisələrində nə qədər qardaşlarımızı siz zorladınız, təcavüz edək də öldürdünüz, işkəncələr verdiniz. Cəbəri, bax, siz Azərbaycan polisləri bu vəziyyətə qalacaqsınız. Azərbaycan xalqı zaten qalxıb, bir gün sizin hamımızın canına qıyacaq. Çünki sizdə qeyrət, namus, vicdan deyiləsi bir şey yoxdur. İnsanlarla danışa bilmirsiniz. Ona görə də bax, beləcə gəbərirsiniz yavaş-yavaş. Allah sizin bəlavızı versin. Çünki sizdə qeyrət, namus deyiləsi bir şey yoxdur. Azərbaycanda haqq, ədalət yoxdur. Məncə buna təkrar baxmaq lazımdır, dostlar.
Mütləq. Daş 3 Azərbaycan polisini öldürüb. Düzdür, mən ölümün əleyhinəyəm. Amma siz Azərbaycan polisləri insanlarla rəftar eləməyi bacarmırsınız. Diyaloq qurmağı bacarmırsınız. Gör ailəsinin yanında onu necə təhqir eləmişsiniz ki, o insan sizin canınıza qıyır. Baxın, mitinglərdə, aksiyalarda da belə sinəsiniz. İnsanların söz azadlıqlarını əlindən alırsınız. İnsanlara imkan vermirsiniz ki, öz azadlıqlarına qovuşsun, öz azad sözlərini desin. Sırası söhüşə, sırası təhqirə keçirsiniz və hansısa iddiamlarla həbs edirsiniz. Təhqir hadisələrində də eləyirsiniz, Azərbaycan polisləri. Bizim təhqir hadisələrində nə qədər qardaşlarımızı siz zorladınız, təcavüz edə-edə, öldürdünüz, işkəncələr verdiniz. Cəbərin, bax. Siz Azərbaycan polisləri bu vəziyyətə qalacaqsınız. Azərbaycan xalqı zaten qalxıb bir gün sizin hamısının canına qıyacaq. Çünki sizdə qeyrət, namus, vicdan deyiləsi bir şey yoxdur. İnsanlarla danışa bilmirsiniz. Ona görə də bax beləcə gəbərirsiniz yavaş yavaş. Allah sizin bəlavızı versin. Çünki sizdə qeyrət, namus deyiləsi bir şey yoxdur. Azərbaycanda haqq, ədalət yoxdur. Dostlar, budur vəziyyət. Budur. Prezident gəlsin bura. Cəmaatına yetirsin prezident. Bəy, yaxşı prezident bura. Görün bu cəmaatı hara dağıdın. Mənim imkanım yoxdur ev almağa. Küçədə qalım mən. Mən küçədə qalım. Kimsəsiz adamam mən. Hə? Adam elə deyər. 150 manatdan peş alıram. Bu da vəziyyət. Yersiz dövlət Azərbaycanda qurdalıq quruluşu hökm sürür. Mən belə deyərdim. Çünki bir qrup belə deyək də məmurlar mı, varlılar mı? Dostlar, hamı narazıdır. Hamı narazıdır. Bu narazılığın da başında duran polisdir. Polisin əli ilə eləməli bu işləri görür hamısını.